Deməli, Hacı, izləyicimiz belə bir sual verir ki, bizi Allah yaradarkən bizim sonumuzu bilirdi. Bizim cənnət və cəhənnəmə gedəcəyimizi bilirdi. Bizi niyə yaratdı? Məsələn, belə bir misal gətirim. Bilirdi İmam Hüseynin yeri hara olacaq, Yezidin yeri hara olacaq. Bəs niyə onları gətirib Kərbəlada müharibə elətdirdi və onları sonradan birini cəhənnəmə, birini cənnətə göndərdi? Məqsəd nə idi burada, Hacı? Bismillahirrahmanirrahim və bihi nəstəin və innəhu xeyru nasirən və mu'in. Mən də salamlayıram sizi, əziz izləyicilərimizi. Yavaş-yavaş mübarək ayın sonuna yaxınlaşırıq. Allah təbarək və təala gələn günlərimizi xeyrə mübəddəl eləsin. Rəbbim bizi bir an Əli və övladı Əlidən ayrı salmasın inşallah. Baxın, bu bizim kəlam elmində, fəlsəfə və kəlam elmində, İrfan elmində bu məsələlər öz cavablarını tapıblar. Çox yayğın məsələlərdən və suallardan biridir. Birinci mən qeyd eləmək istədiyim, yəni bunu mərtəbə-mərtəbə, mərhələ-mərhələ açıqlamaq lazımdır. Qeyd eləmək istədiyim məsələ budur ki, Allahın elmi bizi məcbur eləmir bir işi görməyə. Bunlar ayrı məsələlərdir. Yəni bugün gedişatla bir müəllim öz sinifində olan şagirdlərin hansının rubun sonunda hansı qiyməti alacağını bilirsə, bu o müəllimin o uşaqları o işə məcbur eləməsi demək deyil. Məsələn, müəllim bir nəfərə deyirsən, imtahandan kəsiləcəksən. Birinə deyirsən, 5 alacaqsan. O işin gedişatından nəticənin nə olacağını artıq görür. Onun o görməsi və bilməsi o uşağı o işə məcbur eləmək deyil. O sadəcə onun gedişatını istəyir. Yəni, bu misalı niyə vırıram? Bu misal buna görədir ki, Rəbbimin nə isə bilməsi bizim o işi görməmizə məcbur olmağımız demək deyil. Əgər Rəbbimiz bilirdisə, Yezidin aqibəti cinayətkar və qatil olacaq, o bu demək deyil ki, Allah bilirdisə, Yezid belə olmalı idi. Hə, Allah necə bilirdi? Elm sənin haqqında kiminsə gələcəkdə nə isə xəbər verməsi sənin o işə məcbur olmağın demək deyil. Bu nəyə bənziyir? Fəlsəfəçilər misal vururlar, deyirlər, bir nəfər bir bağlı yerin içində oturub, məsələn, mən oturmuşam bir dənə bağlı daxmada, önümdən yük qatarları keçir. Mən bacadan baxıram, bir balaca fortuskadan, pəncərədən baxıram, işim də budur, hər yük vaqonunda olan yükü yazıram. Məsələn, birinci vaqonda un var idi, mən yazdım birinci vaqon un, ikinci vaqon buğda, üçüncü vaqon arpa. Dördüncü vaqon, məsələn, çiğid, nəsə. Hər vaqonda nə varsa mən onu yazıram. Bir nəfər, mənim görüşüm balaca daxı, mənim görmə qabiliyyətim bir bacadandır. Vaqon oradan keçmədiyicə mən onu görmürəm. Amma 10-cu vaqon artıq yüklənib. Mənim fortuskamın üstündə, daxmamın üstündə bir nəfər adam oturub, onun görmə qabiliyyəti daha genişdir. O vaqonların birincisindən 10-cusuna qədər hamısını görür. O mənə deyir ki, 5-ci vaqonda düyü gəlir. Gəlib o vaqon mənim bacamın qarşısından keçəndə mən görürəm düyüdür. Mən ona deyirəm ki, əgər sən bilməsəydin o düyüdür, o düyü olmayacaqdı. O mənə deyir ki, onu mən yükləməmişəm. O özü yüklənib. Sadəcə mənim görmə və bilmə qabiliyyətim səninkindən genişdir. Sən balaca bacadan baxırsan, mən isə damın üstündən baxıram. Zaman bir xəttdir, fəlsəfəçilər deyilir. Bu zamanın bir ibtidası var, bir də intihası var. Bir əvvəli var, bir də sonu var. Zamanın içində mənəm. Zamanın xaliqi Allahdır. Zamanı yaradan varlıq onun içində deyil, o zamandan xaricdir. Fəlsəfədə ona deyilir, fokus zaman, zamanın üstündə. Allah zamanın üstündədir. Mən daxmanın içindəyəm, o daxmanın üstündədir. Mən daxmanın içində olduğuma görə mənim pəncərəmin önündən keçən vaqonları görürəm. Mənim üçün zaman üç hissiyə bölünür. Keçən, hal və gələcək. Keçmiş, indiki zaman və gələcək zaman. O mənim üçündür. Rəbbim üçün gələcək zaman, keçmiş zaman, indiki zaman yoxdur. Allah zamanın fövqündə dayanıb, onun üçün 1000 il bundan qabaq da var indi görür. Mənim üçün o indi yaranır. 1000 il bundan sonranı da o indi görür. Qiyamətə qədəri də indi görür. Çünki o zamanın üstündədir. Zaman xəttinin isə bir ibtidası var, bir də intihası var. Başlanğıcı və bir də bitəcəyi vaxt var. O mənim üçün pəncərənin önündən keçəndə zaman yaranır.
Demək, Allahın bir şeyi bilməsi o adamı o işə məcbur eləməsi deyil. Allah sadəcə zamandan fövqdədir, o adamın gələcəyini görür. Yəni, bura fəlsəfi məsələdir, bunu dərindən düşünəndə insan tam özü üçün bunu aydınlaşdıra bilir. Mən New York Times-da oxumuşdum, yazırdı ki, elektriklər insanlar şalbana çıxıblar, elektrik cəriyanı vurmaq nəticəsində adam gedib neçə il bundan arxıya, neçə il bundan qabağa qayıdıb və danışır olan hadisələr. Yəni, insan keçmişə və gələcəyə səyahət eləyə bilir. İnsan zamandan kənara çıxa bilir. Zamandan kənara çıxa bilir. Hətta böyük mərcələrdən birinin həyatında nəql eləyirlər. Deyir, mən bir dəfə öz ruhumu bədənimdən ayırdım. Bunlar biraz dərin məsələlərdir. Bəlkə heç bu verilişin yemi deyil, söhbəti deyil bu məsələlər. Amma istəyirik, sual açıqlansın, ona görə deyirik. Mən deyir, ruhumu bədənimdən ayırdım. Öz cəsədim qaldı bir tərəfdə, ona baxdım. Və gələcəkdə eşitdim, elan elədilər. 80 neçə yaşında radio elan eləyir. Mən özüm qulaq asırdım. Radio elan eləyir, 80 neçə yaşında filan kəs dünyadan getdi, filan mərcəyə təqlid. O, özü öz dünyadan getməsinə qulaq asır cavanlığında. Yəni, insan öz ruhunu ayırır bədənindən və sonra gələcəyə səyahət eləyə bilir. Bu, insan ki, zamandan kənara çıxdı, bizi məhdudlaşdıran bizim cism olmağımızdır. Bu, çox geniş bir mövzudur. Bu, Qədir gecəsinin haqqında ki, danışır insanlar, bu həyula aləmi, maddə aləmi deyilən bir aləm var. Qədir gecəsində enir yavaş-yavaş, sonra Qədir gecəsinin bir günü də var, sübhü də var. Həmən gecənin sübhində isə yavaş-yavaş suud eləyir. Ruhların bir nuzulu var, bir də onun suudu var. Nasuta, lahut aləmindən bir eniş var, sabahda buradan bir qalxış var, onun səhərində bir dönüş var. Suud var, səadət əhlinin bir suudu var. Bu, geniş bir mövzudur. Xilasa, insan zamandan çıxmağı bacara bilir. İnsan zamandan çıxandan sonra zaman onun kontrolunda olur. Zamandan çıxandan sonra. Rəbbimiz zamandan kənardadır. Rəbbimiz zamandan kənarda olduğuna görə artıq o zamanda baş verənlərin hamısını bilir. Və onun bilməyi heç də bunları məcbur eləmək deyil. İndi bu sual ortaya çıxır. Əgər Allah görürsə və bilirsə, mən bunları eləyirəm, niyə məni xəlq eləyir, niyə məni yaradır? O ki, zatən bilirdi nə baş verəcək. Orada bir dənə Əli ibn Əbi Talibin bir hədisin açıqlamaq lazımdır. Həzrət Əmir bir hədisdə İbn Abbas nəql eləyir bunu, deyir, biz Əli ilə bərabər oturmuşduq, birdən Əli ibn Əbi Talib təbəssüm elədi və dedi ki, yetişdi, gəldi. Dedilər, ya Əli, kim gəldi, nə gəldi? Dedi, mənim qatilim Kufiyə daxil oldu. Baxa, Həzrət Əmir deyir, mənim qatilim Kufiyə daxil oldu. İbn Əbbas deyir, ya Əli, sən bilirsən sənin qatilin kimdir? Denən biz gedək onu cəzalandıraq. İbn-i Mülcəm Muradi gəlib Kufiyə daxil olub, Həzrət Əmir də onun Kufiyə çatmasından xəbərdardır. Və deyir, o gəldi, çatdı və bilir, o bunu öldürəcək. Deyirlər, ya Əli, denən gedək biz onu öldürək. Həzrət Əmir təbəssül evində deyir, o cinayət eləmiyə bax. Cinayət olmadan onu necə qisas eləyə bilərik? Mən bilirəm, o məni öldürəcək. Mən zamandan kənara çıxıram, gələcəkdən xəbərdaram. Bilirəm, o məni öldürəcək. Amma o məni hələ öldürməyib. O məni öldürmədən mən onu cəzalandıra bilərəmmi? Hələ heç bir cinayət baş verməyib. Əvvəl cinayət olmalıdır. Əvvəl əməl olmalıdır, sonra mükafat olmalıdır. Əvvəl cürm olmalıdır, cinayət olmalıdır, sonra cəza olmalıdır. Yox, mən bilirəm, belə olacaq, o ilə qarşısını almaq olmaz. Sən o ilə onu cəzalandıra bilməzsən. Allah təbarək və təala öz elmi ilə zamandan xaric olmaq, xaric olaraq bilir Yəzid ibn-i Muaviyyə bu işi görəcək və bilir İbn-i Mülcəm Muradi Əli ibn Əbi Talibi öldürəcək və onu görür Allah təbarək və təala. Amma o hələ baş verməyib iş. Zahirən bugün İbn-i Mülcəm Muradinin 20 yaşı var. Sən bilirsən, İbn-i Mülcəm Muradi Yəməndən gəlmişdilər onlar. 30 nəfərin içindən İbn-i Mülcəm Muradini seçdilər. Əlinin dostlarından idi. Onun aqibəti elə oldu. Yəni, o hələ bu işlər baş verə-verə, biz aya bu 30 nəfərin içindən seçilən bir Əliyinin ən sədaqətli dostu, biz onu ayrı cəzalandıra bilərikmi sən gələcəkdə biz bilirik Əliyini öldürəcəksən? O heç onu qəbul eləmirdi. Mən onu öldürəcəm, belə şey qəbul eləyə bilməzdi. Zübeyir ibn Əvam, mən keçən verilişlərin birində danışdım, Zübeyirə Peyğəmbər deyəndə ki, sən Əliyə qarşı çıxacaqsan, zamandan kənardaydı da Peyğəmbər görürdü, artıq Zübeyir çıxıb Əliyə qarşı. Zübeyir dedi, ya Rasulallah, elə şey ola bilməz.
Olubsa, olacaqsa da Allaha denən onu silsin. Mən necə Əliyə qarşı çıxaram, o mənim fəxrimdir. O səma əhlinin fəxridir. Necə ola bilər? İnsan bunu qəbul eləmirdi ki, mən aqibətimdə belə olacaq. Deməli, bu gün Allah Təbarək və Təalanın bilməsi, görməsi, zamandan kənarda olması və bunları bilməsi bu demək deyil, artıq cəzalandıra bilər. Mən bu gün 20 yaşım var. Mən bir dənə normal möminəm, çox yaxşı adamam. 60 yaşında mən yolumu azacam. Amma mən hələ yolumu azmamışam. Mən bu gün ibadət eləyirəm. Ay Allah Təbarək və Təala desin ki, mən bilirəm bu 60 yaşında azacaq, bunu yaradmıram. Mən bunu birbaşa aparıram, cəhənnəmə atıram. Demək olar mı belə bir şey? Bu hələ eləməyib, bu əməl eləməyib. Allah bilir çünki zamandan kənardadır, o görür. Ona görə Allah Təbarək və Təala insanları imtihan ərsəsinə buraxıb. Bu dünya imtihan zamanıdır. Burada biz bir-bir imtihan veririk və bizə ixtiyar verib. İxtiyarımızı özü kontrol eləyir. İxtiyar verib bizə, biz ixtiyarımızla yavaş-yavaş Allaha tərəf seçim eləyirik. Yaxşını seçim eləyirik, pisi seçim eləyirik. Bir sual vermək istəyirəm, acı. Daha doğrusu, elədiyiniz söhbətdən belə bir sual yaranır. Əgər Allah bilirsə, məsələn, mənim yerim cəhənnəmdir, mən gidib bu günahı işləyəcəm. Doğrumu? Ola bilərmi ki, mən onu dəyişim, elə bir şey eləməyim gələcəkdə. Həmin anda o günahı mən eləməyim. Baxın, burada bu məsələ var. Bəli, eləyə bilərsiniz, dəyişəsiniz. Müqəddərat dəyişilir. Hətta məsələn Qədir gecəsində ki, insanın təqdiratı həll olur, müqəddəratı həll olur. Biz belə bir məsələ var. Bəda deyilən bir şey var. Bəda yəni Allahın yazılarının dəyişdirilməsi. Bəzi məsələlər dəyişə bilir. İnsan eləyə bilər öz həyatında dəyişiklik eləsin. İnsan eləyə bilər ömrünü uzatsın. Ömrün qısasın. Amma bir məsələ var. Mən bugün ömrümü, misal 60 il mənə ömür verilib. Mən onu atama, anama xidmət eləməklə, yoxsullara əl tutmaqla, siləyi rəhm eləməklə, bunlar ömrü çoxaldan səbəblərdir də. Xüsusilə valideynin xidmətində durmaq insanı aqibət bir xeyr eləyən və insanın ömrünü çoxaldan məsələdir. Mən valideynimin xidmətində dura-dura ömrümü uzadıram. İndi mən nə qədər ki, valideynimin xidmətində durmamışdım, məni üçün ayrılan ömür 70 il, 80 il, 60 il, nə qədəsə, o qədər. Yavaş-yavaş mən onlara xidmət eləyə-eləyə bəda elədim. Buna deyirlər bəda. Bəda yəni mən ömrümdə dəyişiklik eləyirəm, müqəddəratımda dəyişiklik eləyirəm. İnsan öz əməllərinin nəticəsində hətta ömrüm belə uzada bilər. İnsan öz ruzusündə dəyişiklik eləyə bilər. Məsələn, iki nəfər adam evlənəndə gəlirlər Bəni İsrail peyğəmbərlərindən birinin yanına. Deyirlər, ey Allahın elçisi, biz təzə ailə qurmuşuq. Yaxşıdır ki, təzə ailə qurmuşuq, gəldik sənin yanına, ey Allahın rəsulu. Bizə bir, bizim bəxtimizə bax, taleyimizə bax, belə sözlər deyirlər axı insanlar. Peyğəmbər bunlara buyurur ki, sizin ömrünüz iki hissədən ibarət olacaq ailə həyatınız, maddi cəhətdən. Birin qismində siz çox fəqir olacaqsınız. Bir qismində çox varlı olacaqsınız. Mən sizə dua eləyə bilərəm, ya sizin fəqirliyiniz önə düşsün, ya da varlılığınız necə istəyirsiniz? Deyin, mən dua eləyim, o iki hissədən hansını istəyirsiniz cavan vaxtınıza düşsün? Bunlar düşünürlər, deyirlər, cavanlığımızda pulumuz olsun, var dövlətimiz olsun, sərvətimiz olsun. Deyirlər, Allahın Rəsulu, biz istəyirik ki, cavanlığımız varlı dönəmdə olsun. Peyğəmbər dua eləyir, bunlar varlı dönəmləri cavanlıqlarına müsadif olur. Bunlar bir müddət belə yaşayırlar, varrı, karrı, maddi rifahda yaşayırlar. Yavaş-yavaş, indi bilirsiniz, məsələn, maddi rifah olanda insan əgər Allah bəndəsidirsə, ondan düz istifadə eləyir, yaxşılığa tərəf istifadə eləyir. Var dövlət yaxud kasıbçılıq, ya varrı olmaq, ya ki, bunu qeyd eləyim mən burada. İnsanın varrı olması, kasıb olması mühüm rol oynamır. İnsanın əqidəsi mühüm rol oynayır, imanı mühüm rol oynayır. Ola bilər bir nəfər adam kasıbdır, amma imansızdır. Ola bilər bir nəfər adam varlıdır, amma imanlıdır. Ola bilər bir nəfər adam kasıbdır, çox imanlıdır. Bir nəfər adam varlıdır, çox imansızdır. Yəni, pullu olmaq ya kasıb olmaq insanın imanında təsir eləmir. İnsan özü kontrol eləyə bilir özün. Əlbəttə, kasıbçılığın özünün bəzi məhrumiyyətləri var. O, varlılıqdan daha yaxşıdır insan üçün. Çünki varlılığın özünün bəzi insan üçün rifahı var, o rifah insanı günaha çəkə bilər. Amma hər halda insan eləyə bilər, özün kontrol edəsin. Mən deyim, mən kasıb olun, imanlı olun, belə bir sözümüz yoxdur. Xilasa, bəzi adam görsün, kasıbdır. Məsələn, Əl-fəqru qadə ən yəkunə kufra. Kasıbçılıq insanı kafirliyə tərəf yönəldər.
kafirliyi ilə sərhədd eləyər kasıbçılıq. İnsan o kasıbçılıqda dözmək böyük bir məqamdır. İnsan eləyə bilə orada dözə. Təsəbbür eləyin, bunlar deyirlər ki, bizə varlığımız əvvələ düşsün. Peyğəmbər dua eləyir, bunlar ömürlərinin ilk hissəsində varlı qalırlar və bir müddət belə davam eləyir. Bunlar bir də baxırlar, görürlər, artıq biz qocalmışıq, amma biz kasıblamamışıq. Təəccüb eləyirlər, durub gəlirlər zamanın Peyğəmbərinin yanına. Deyirlər, ey Allahın Rəsulu, biz niyə belə oldu? Siz demişdiniz, ömrümüz iki hissədən ibarət. Biz artıq qocalmışıq, ölümümüz yaxınlaşır, amma biz kasıblamamışıq. Peyğəmbər təbəssümlə onlara deyir ki, siz ki varlıydınız, o varla doğru düzgün rəftar eləməyi bacardınız. Siz var dövlətinizi Allaha xatir sərf elədiniz. Öz nəfsani istəklərinizə sərf eləmədiniz. Allah sizin həyatınızda bəda hasil elədi. Yazılarınızda dəyişiklik elədi. Sizin həyatınızın sonuna qədər sizin üçün varlı qalmaq yazıldı. Yəni, insan eləyə bilər. Öz həyatında dəyişiklik eləsin. Çox da bizim Peyğəmbərdən, Həzrəti İsa Peyğəmbərdən nəql olunur, bunlar dayanırlar, bir dəfə bir kasıb adam gəlir, bir mömin, mütədəyyin, fəqir bunların yanından keçəndə salam verir, Həzrət buyurur ki, o evdən sağ çıxmayacaq. O gedir evə çıxır, çıxandan sonra görürlər, sağ çıxdı. Baxırlar səhabələr, ya ey Allahın Rəsulu, bəs o sağ çıxdı evdən. Peyğəmbər buyurur, gedin özündən soruşun. Gəlirlər, deyirlər, sən evdə neyin əzim? Deyir, sədəqə ayırdım. Evdə sədəqə ayırdım. Peyğəmbər istəyirdi, sədəqədən danışırdı insanlara. İnsanın təsəddüq çıxartması, sədəqə çıxartması onun ömrünü artırır, ömrünü çoxaldır. Peyğəmbər bunu danışırdı, əmələn də istədi bunlara isbat eləsin. Əmələn də sübut elədi ki, o adamın həyatının bedasına, həyatında dəyişiklik olmasına onun çıxartdığı sədəqə səbəb oldu. Yəni, insan öz həyatını dəyişə bilər, öz ömrünü dəyişə bilər əməllərinin nəticəsində. Valideynə xidmət elə, ömrün çoxalacaq. Ağ valideyn olsun, ömrün qısalacaq. Halaldan insanlara xidmət elə, ruzun çoxalacaq. Xidmət eləməyəcəksən, ruzun azalacaq. Hazırım, biz imanlı kasıbdan varlı imanlı olan insanlar haqqında danışdıq. Bir sual vermək istəyirəm. Belə bir söz var, Allah deyir ki, deyir mən insanları ağ dərili, qara dərili, qısa boylu, hündür boy yaratdım. Bunların heç bir-birinin üstünlüyü, fərqləri yoxdur. Bəs kasbın varlıqdan üstünlüyü olurmu? Dünya və qubada fərq eləməz. İnsanların heç birinin bir-birindən üstünlüyü yoxdur. Amma insanın təqvası ilə bir-birinin üstünlüyü var. Hucurat surəsində keçir. Sizin bir-birinizdən üstünlüyünüz yalnız təqvabıza görədir. Kimin Allah qorxusu nə qədərdirsə, o qədər onun ondan üstünlüyü var. Amma indi bəzi məsələlər var. Bizim rəvayətlərdə keçir ki, Allah təbarək və təala utana-utana. Bu rəvayəti tam Azərbaycan dilində onun tərcüməsin ifadə eləyə bilmirik, duyğusal davranacaq, belə deyək. Allah təbarək və təala dünyada məhrumiyyət çəkən kasıb insanlarla qiyamətdə duyğusal davranacaq. Bir növ Allah onlarla utana-utana davranacaq. Belə rəvayətdə keçir. Əstəğfurullah, buyurub, sözü Allah barəsində işlətmək düz deyil. Çünki bilirsiniz, feyizdən sual olunmaz. Amma bu da Allahın rəhmətindən doğur. Allah niyə onlarla duyğusal davranacaq? Sanki onlardan utanan kimi onlarla davranacaq. Niyə belə davranacaq? Çünki Allah mehribandır. Allahın mehribançılığından bu qaynaqlanır. Amma onların heç bir ixtiyarı yoxdur Allahdan. Allahın üzərində onların heç bir haqqı yoxdur. Lütf qanununa görə haqqı yoxdur. Fəlsəfədə bir qanun var, lütf qanunu. İrfanda da keçir. Lütfdən sual olunmaz. O nədir? Bugün biz burada 4 nəfər varıq. Mən istəyirəm sizə hörmət eləyəm. Mən çıxardıram birinə 100 manat pul verirəm. Birinə 80 manat pul verirəm. Birinə 40 manat pul verirəm. Sənə də 10 manat pul verirəm. Sən durub mənə deyə bilməzsən ki, niyə mənə 10 manat verirsən, onlara 100 manat verirsən. Sən bu sözü desin, fəlsəfəçilər deyirlər ki, əqil sahibləri, aqillər səni qınayarlar. Deyərlər, o feyizdən lütf elədi, feyiz elədi. Onun sizin heç bir bizə borcu yox idi. Amma lütfündən sizə əl tutdu, hörmət elədi. Lütfə sual olunmaz. Sən ona deyə bilməzsən. Sən o üçün işləmişdinmi? Onun sənə borcu mu var idi? Yox. O feyizdən və lütfdən sənə verib. İstəyər birinə 80 manat verər, birinə 20 manat verər, birinə 10 manat verər. Və bu da insanların öz qazanmağı nəticəsindədir. Bu da buna görə deyil ki, Allahın belə xoşu gəlir, buna 10 manat versin, ona 80 manat versin. Allahın belə xoşu gəlir, birinin uşağı yarımçıq dünyaya gəlsin.
birinin uşağı kamil dünyaya gəlsin. Allah heç vaxtı belə eləməz. Allah birini ağıllı yaratsın, birini səfeh yaratsın. Allah belə eləməz. Bu qayıdır yenə də valideynlərin özünə. İmam Baqir əleyhissalamdan bir hədisdə keçir. Həzrət buyurur ki, bir nəfər adam öz xanımı ilə yaxınlıq eləyəndə başqa bir xanımı zehnindən keçirsə, öz məhrəmi ilə yaxınlıq eləyəndə başqa bir qadını fikrindən keçirdir. Əgər belə eləsə, onun uşağı kör dünyaya gəlsə, özün qınasın. Yəni, insan özü öz uşağının formalaşmasında rolu var. Ananın uşaq ana bətnində olanda yediyi yeməklərin, oxuduğu duaların, ananın, atanın o ilə davranışının, deyirlər, qadın hamilə olanda qadını kiçildmə, təhqir eləmə, qadını əsəbi hala gətirmə, stres halına salma. Niyə? Çünki o uşaq dünyaya gətirəcək. Onların birbaşa o uşağın psixologiyasında təsiri var. Atanın yeməyinin, atanın isməyinin, atanın yatmağının, ananın, bunların hamısının uşaqda təsiri var. Uşağın gəlişməsində, zəkasında, geri zəkalılığında, bunların hamısının atanın, ananın rəftarının təsiri var, hətta yeməyin və duaların. Ona görə heç nəyi Allahın boynuna atmaq olmaz. Allah hamısında öz feyzi ilə davranır və bizim istəklərimizin, bizim çalışqanlığımızın nəticəsində Allah verir. Əli ibn Əbi Talib əleyhissalam buyurur, mən cəddə və cədə. Hər kim ciddiyyətlə bir qapını döysə, axırı o qapını onun üzünə açacaqlar. İndi görsən, insan o qədər azqınlaşıb, insan öz zifaf gecəsini şərabla açır. Bu adam məst halında zifaf gecəsində gəlib ailəsi ilə həmbəstər olur, yatağa girir. Məst halında, içkili halda. Sən sonra bundan dünyaya gələn körpədən nə gözləyirsən? Yəni, bizdə hədislərdə keçir ki, insanın qeyrət hissini azaldan səbəblərdən biri içkidir. Bu insan gəlib uşağının bünövrəsini içkili halda qoymaq istəyir. Sən bundan nə gözləyirsən? Sonra sən istəyirsən ki, Allah lütf eləsin bunlara. Sonra uşaq olur Hitler, məsələn. Dünyanın ən böyük qatili. Ha, sonra deyirsən ki, bu niyə belə oldu? Ən çox kitab oxuyan adam idi, ən böyük qatil oldu. Niyə belə qatil oldu bu? Buna görə ki, onu fikirləşmədilər ki, onu dünyaya gətirəndə. Hətta onun ətrafındakılar onu fikirləşmə. Ona görə bu məsələlərdə diqqətli olmaq lazımdır. Hər nəyi Allahın üstünə atıb demək lazım deyil ki, o vaxtı futbol oynayırdılar, müsəlmanlarla qeyri-müsəlmanlar. Mənə dedilər ki, kimə dua edirsiniz, hansılar udacaq? Dedim, kim yaxşı oynayıb, o udacaq. Kim yaxşı hazırlaşıb, o udacaq. Sən hazırlaşma, yat denən, mən dua eləyəcəm, Allah mənə kömək eləyəcək. İndi imtahanlar verdilər uşaqlar, Allah hamısı müvəffəq eləsin. Mən hazırlaşmayayım, gedim, Allah mənə kömək olacaq. Yox, hazırlaşmaq lazımdır. Sən hazırlaş, ondan sonra işi Allaha həvalə elə. Bilmədikləri Allah yadva salacaq. Peyğəmbər təvəkküldən danışırdı, Allaha güvənin. Allaha təvəkkül edin. Bir dənə də ərəb səhradan dəvə ilə gəlmişdi. Girdi məscidin həyətinə, gördü Peyğəmbər necə danışır. Narahat olmayın, işlərinizi həvalə edin Allaha. Allah sizə yardım eləyəcək. Bu ərəb Peyğəmbərə aşiq idilər də. Ərəb yadından çıxdı, dəvənin ipini bıraxdı. Ağlaya-ağlaya gəldi, girdi, oturdu məscidin qapısında. Rəsulullah danışır. Qutardı, namaz dağılışırdılar, cümə xütbəsindən çıxanda ərəb bir tərəfə çıxır. Bu vaxt yurd dəvəsi yoxdur. Birindən sonra dedilər, bir dəvə qaça-qaça getdi belə, o üzə bu üzə. Peyğəmbər buna dedi, ərəb nədir, gör, dedi, dəvəm qaçdı, mən qaldım belə burada. Dedi, mən niyə bağlamamışdın? Dedi, ya Rasulullah, siz danışırdınız, təvəkkül eləyin Allaha, güvənin Allaha, həvalə edmişlər. Peyğəmbər buyurdu, ərəb, sən birinci dəvəvin əyağın bağla, ondan sonra onu Allaha tapşır. Sən əlindən gələni elə, əlindən gəlməyəndən Allah səni qorusun. Sən elə dəvəni bıraxmışsan, həvalə eləmişsən, fisəbilillah gəlib oturmuşsan orada, olmaz ki belə. Ona görə bu məsələlərdə diqqətli olmaq lazım. Biz özümüz addım atmalıyıq, ondan sonra işimizi Allaha həvalə eləməliyik. Çox sağ olun, Hacı. Allah razı olsun. Allah elimizə bərəkət versin. Həqiqətən maraqlı sual və maraqlı cavablar oldu. Yəni, bir geniş mövzudur. Qəzabı qədər məsələsi bizim fəlsəfədə ən geniş məsələdir, ən geniş mövzudur. O yüzdən zaman-zaman bu məsələlərə toxunmaq lazımdır. İndi yenə bu verilişin özündə izləyicilərimiz hansısa qaranlıq tərəfi qalsa olar üçün yazsınlar, biz yenə cavablandırarız inşallah. Allah razı olsun, çox sağ olun, minnətdarıq. Cümləmizdən inşallah.